Bakıda tanışını qətlə yetirməkdə ittiham olunan Ruhiyyə Tahirovanın cinayət işinin ilk məhkəmə hazırlıq iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Kamran Muxtarovun sədrliyi ilə keçirilən iclasda Ruhiyyə Tahirovanın anket məlumatları dəqiqləşdirilməklə yanaşı, onun barəsində seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilməsi barədə müdafiə tərəfindən vəsatət təqdim edilib. Buna cavab olaraq dövlət ittihamçısı vəsatətin təmin olunması üçün hər hansı bir əsasın olmadığını vurğulayaraq cinayət işinin məhkəmə istintaqına verilməsini təklif edib. Qısa müşavirədən sonra təqsirləndirilənin vəkilinin vəsatəti təmin olunmadan işin məhkəmə baxışına verilməsi haqda qərar qəbul edilib. Məhkəmənin növbəti iclası oktyabrın 7-sinə təyin edilib. Qeyd edək ki, hadisə 2024-cü ilin mayın 30-unda səhər saat 9 radələrində Sabunçu rayonunun Sabunçu qəsəbəsində baş verib. Fərdi evlərdən birində 38 yaşlı Samir İsrafilovun kəsilmiş, deşilmiş xəsarətlərdən ölməsi barədə hüquq mühafizə orqanlarına məlumat daxil olub. Prokurorluqdan verilən məlumata görə cinayəti törətməkdə şübhəli bilinən 48 yaşlı Ruhiyyə Tahirova polis əməkdaşları tərəfindən saxlanılaraq barəsində cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılaraq barəsində ittiham irəli sürülüb. Ruhiyyə Tahirovanın özündən 10 yaş kiçik Samir İsrafilovla sevgi münasibətlərinin olması bildirilir.